Müəyyən edilib ki, Elgün İbrahimova hər hansısa kənar şəxs və ya şəxslər tərəfindən xəsarət yetirilməyib. Ona qarşı heç bir zoraki hərəkətlərə yol verilməyib. O, hündürlükdən yıxılmaq nəticəsində aldığı çoxsaylı xəsarətlərdən ölüb. Həmçinin müəyyən edilib ki, Elgün İbrahimov mayın 12-si hazırlıq kursundan çıxdıqdan sonra mobil telefonunu sataraq ayrı-ayrı şəxslərə olan pul borcunu qaytarıb. Bundan sonra Yeniyetmə Gəncə şəhərində yerləşən çay evində tanışları ilə görüşərək birlikdə spirtli içki qəbul edib. Həmin yeri onlarla birgə tərk edib, bir saylı şəhər xəstəxanasının qarşısına qədər gələrək orada tanışlarından ayrılıb. Həmin vaxt İbrahimovun üzərində hər hansısa xəsarət izləri müşahidə edilməyib. Daha sonra Elgün İbrahimov marketdən 2 qutu siqaret alıb, əvvəllər də mütəmadi olaraq vaxt keçirdiyi Texnologiya Universitetinin istifadəsiz yataqxanasına tək halda gedib. Qeyd olunan yataqxananın 5-ci mərtəbəsində məhəccərsiz eyvana çıxaraq, orada bir neçə siqaret çəkib və eyvandan torpaqla örtülmüş sərt səthi olan həyətə yıxılaraq çoxsaylı xəsarətlər alıb. Gözətçi tərəfindən yerdə yaralı vəziyyətdə aşkar edilərək xəstəxanaya təxliyə edilib. Mayın 13-də almış olduğu xəsarətlərdən xəstəxanada ölüb. İbtidai istintaqın gedişatı və nəticəsi barədə ictimaiyyətə əlavə məlumat veriləcək.